Dağlı istəy Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupuna yeni zabahaza verilən məlumata görə Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olmaqda şübhəli birinə şəhər sakini Lamia Məmmədova saxlanılıb. Onun üzərindən keçirilən baxış zamanı 3 qramdan artıq narkotik maddə heroin aşkarlanıb. Əməliyyat tədbirlərinin davamı olaraq Lamiyə Məmmədovanın yaşadığı ünvanə keçirilən baxış zamanı oradan 5 ədəd sellofan torbada qablaşdırılmış və ümumi çəkisi 5 qram 120 qram olan heroin eləcə də 1 ədəd elektron tərəzi aşkar olunaraq maddə subotu kimi götürülüb indirilmə zamanı saxlanılan qadın sosial şəbəkədə danış olduğu İran Respublikasının vətəndaşına narkokopiyeli getdiyini etiraf edərək aşcarlana narkodefanssena qabaqdıdan təyin olan yerə çatdırılmalı olduğunu bildirib. Bu xəbərə bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanıb. Lamia Məmmədova barəsində həbs qəti imkan tədbiri seçilib. Onun cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir.